Dostlar, sizə yeni gələn məhsulumuzu təqdim etmək istərdik. Bu proyektordur, amma sensorla işləyir. Burada xüsusi monitoru var və sensorla işləyir. İndi bunu sizinlə birlikdə test edib necə işlədiyini təxminən də olsa sizə göstərməyə çalışacağam. Dostlar, proyektorumuzu yandırdıq. Bunun funksiyaları ilə sizi tanış edək. Telefona qoşulur, özünün Wi-Fi var, içində müxtəlif dillər var, sensorla işləyir. Türk dili, rus dili kimi geniş funksiyaları var. Baxaq, məsələn ki, bu mahnı. Dostlar, gördüyünüz kimi bu vəziyyətdədir. Mahnı gedir. İndi biz bu proyektoru belə çevirsək, artıq bu Benim tek Düşünürsen mi Üzülürsen mi Görürsen Dostlar, məhsulumuz çox keyfiyyətlidir. Həm səs keyfiyyəti, həm görüntü keyfiyyəti çox mükəmməldir. Məhsulu yaxınlaşıb mağazamızdan endirimlə əldə edə bilərsiniz. Müəllimlər üçün, belə deyək, restoranlar üçün və yaxud da futbol verən məkanlar üçün çox əlverişli bir məhsuldur.